Sərgi məktəbdə yaradılan ekoloji klubun üzvlərinin hazırladıqları rəsm əsərləri və əlişlərindən ibarət olub. Məqsəd şagirdlərin ekoloji mədəniyyətinin formalaşdırılması, eyni zamanda onlara ətraf mühitin təmizliyinin vacib olduğunu aşılamaqdır. Maraqlı əlişləri atılmalı olan əşyalardan hazırlanıb. Məktəblilər bununla bütün insanlara planetimizin ekoloji sağlamlığına məsuliyyətlə yanaşmağı bir daha xatırladıblar. Hər bir şeydən biz ikinci dəfə istifadə edib ona həyat verə bilərik. Bu istiqamətdə şagirdlərimiz müvəffəqiyyətlə çıxış ediblər. Eyni zamanda onların çəkdiyi rəsm işləri bugün təqdim olunur. Bu da şagirdlərin ekoloji mədəniyyətinin formalaşması istiqamətində atılan addımlardan biridir. Tədbirdə maraqlı layihələri ilə seçilən şagirdlər öz əl işləri haqqında danışdılar. Biz bu tullantı hazırlamaqla anladıq ki, ekoloji mühit necə önəmlidir. Burada hazırlanan qaşıqlardan, naxışlardan xüsusilə istifadə olunub. Ekoloji həftəsində biz şampun hazırlamağa qərar aldıq və bunun tərkibinə təbii otlardan əlavə etdik. Sərgidə hara gəldi atılan bataryaların əslində torpağa bitki örtünə vurduğu zərəri ispat edən layihə daha çox diqqəti cəlb edir. Bataryaların bitkilərə, canlı orqanizmlərin ziyanı haqqında bizim layihəmiz və burada bataryaların tərkibində olan metal maddələrin necə ziyanlı olduğunu biz aşkar etdik. Tullantılardan ərsəyə gətirdikləri maraqlı işlərinə görə şagirdlərə fərqli fərman verildi. Səda Kərimli, Vüsal Yaqubov, Lənkəran.